وقل رب زدني علما. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد. Kitab Tevhidin şərhinə Allah'ınca davam edirik. Həqiqətən Tevhid çox böyük, əzəmətli bir elmdir. O elmdir ki, Allah insanları Tevhid üçün yaradıb. Allah insanları Allah'a ibadətdə təkləşdirsinlər deyə yaradıb. Və Zariyat surəsində Allah Azze ve Celle buyurur ki: وَمَا خَلَقْتُ الْجِنَّ وَالْإِنْسَ إِلَّا لِيَعْبُدُونَ. Mən cinləri və insanları məni ibadətdə, yəni ibadət edib və məni ibadətdə təkləşdirsinlər deyə yaratdım. Yəni məndən başqasına dua etməsinlər, məndən başqasına nəzir deməsinlər, məndən başqasına təvəkkül etməsinlər, məndən başqası üçün namaz qılıb, qurban kəsib, oruç tutmasınlar. Yəni yalnız mənim üzüm üçün etsinlər, mənim üçün etsinlər. Yəni Allah Azze ve Celle buyurur. Və bu 9-cu fəsildəydik biz. Qalmışdıq bəbun mən təbərrəkə bi şəcərətin əv həcərin və nəhvihimə. Yəni ağaclardan, daşlardan bərəkət istəyənlər haqqında olan fəsil. Bu fəsilin adının özü iki mənası var. Birinci mənası odur ki, bəbu mən təbərrəkə bi şəcərə. Burada mən deyəndə əgər ərəb dilini bilənlər bilir ki, mən burada əgər şərt mənasıdırsa, yəni mən təbərrəkə bi şəcərətin əv həcərin və nəhvihimə fəəşrəkə. Əgər kim ağacdan, daşdan təbərrük istəyərsə, bərəkət tələb edərsə, nəsə tələb edərsə, o şirk etmişdir. Yəni bu fəslin adı. İkinci odur ki, bəbul-ləzi, yəni mən burada əlləzi mənasındadır. Bəbul-ləzi təbərrəkə bi şəcərətin əv həcərin və nəhvihimə. Yəni ağaclardan və daşlardan təbərrük edənlər haqqında olan fəsil. Və bu fəsildə yəni bu təbərrük yəni özü nə deməkdir? Təbərrük özü yəni bərəkətin, xeyrin hasil olmasıdır. Xeyrin hasil olmasıdır və yaxud da zərərin dəf olunmasıdır. Təbərrük haqqında bir iki şey danışmışdıq sizlərlə, deyilmi? Və təbərrük haqqında qaydalar var. Deməli, təbərrük o şeydir ki, əgər kim iddia edirsə bir şeydə bərəkət var, o mütləq bizə dəlil gətirməlidir. Çünki bərəkətin bir şeydə olması qeybi bir şeydir. Qeybi bir şeydir. Yəni, insan deyirsə ki, filan yerdə bərəkət var, o bizə nə etməlidir? Sübut etməlidir, dəlil gətirməlidir. Ona görə, deyirik, birinci qayda odur ki, ət-təbərruku təvqifiyyə. Yəni, təbərrük təvqifidir. Yəni, təbərrükü, bərəkət tələb etməyi yalnız biz dəlillə bilə bilərik. Ya Qurandan dəlil olmalıdır, ya Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisindən bir dəlil olmalıdır ki, biz bilək ki, bunda təbərrük. Misal üçün, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, zəmzəm suyu, mə'u zəmzəm mübərəkun. Deyir ki, zəmzəm suyu bərəkətlidir. Zəmzəm suyu bərəkətli. Yəni, zəmzəm suyu bərəkətli odur ki, yəni içəndə şəfa var. Yəni, və həmçinin onu içən adama yemək kimi təsir edir. Necə ki, hədisdə gəlib ki, əz-zəmzəmu şifə'u suqmin və ta'amu tu'min. Deyir ki, zəmzəm suyu xəstəliyin şəfası və acılığı aradan qaldırandır. Yəni, yemək kimi təsir edir. Deməli, bərəkət var o suda. Ona görə Abu Zər radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləm yanına gələndə ancaq zəmzəm suyu ilə, yəni uzun müddət zəmzəm suyu içərək yaşamışdı və heç bir yemək də yemirdi. Və hətta Allah Rasulü sallallahu aleyhi ve sellem görür ki, kökəlib. Kökəlmişdir zəmzəm suyuna. Deməli, bərəkət var bu suda. Və həmçinin zəmzəm suyunda bərəkət necədir? İçərək onu dua etmək. Deməli, içərək dua edəndə duanın qəbul olması üçün daha böyük təsir olur. Və bunu da Allah Rasulü sallallahu aleyhi ve sellem xəbər verir bizə. Əz-zəmzəmu limə şuribələ. Yəni, zəmzəm nə üçün içilirsə onun üçündür. Deməli, ikinci qayda odur ki, biz bir şeyin bərəkəti gəlirsə Quranda və ya hədisdə, onu necə istifadə etmək, bərəkəti ondan necə götürmək lazım, onu da bizə öyrədib şəriət. Yəni, zəmzəm suyu başımızdan
aşağı töküb deyə bilmərik ki, bərəkət var bu suda. Bizə bərəkət gələcək. Aydınmı? Deməli, onu içərək və ya içib dua edərək, yəni bərəkət diləyə bilər insan. Aydınmı? Yoxsa adi sudur, yəni o sudan dəstəmaz da almaq olar. Yəni o adi sudur, yəni o suda heç bir müqəddəslik yoxdur, yəni. Bəzi insanlar onu müqəddəs kimi edir. Aydınmı? Və yaxud da o suya əl vurub deyə bilməzsən ki, ondan mənə bərəkət keçəcək, yəni, və yaxud da o suya əl vurub başqasına sürtə bilməzsən, deyə bilməzsən ki, bu bərəkətli sudur, sənə bərəkət olacaq. Aydın o, belə olmaz, və yaxud sən şəfa tapacaqsın. Şəfa tapmaq istəyən içməyində şəfa var. Və həmçinin Quran-ı Kərim də elədir. Quran-ı Kərimdə bərəkət var. Allah Taala deyir ki, Quranda kitabun enzelnahu ileyke mubarakun liyedabbaru ayatihi. Biz bu kitabı sənə nazil etmişik, o kitab bərəkətlidir. Bərəkətlidir. Amma bərəkəti nədədir? Oxumağında və sonra tədəbbür etməyində, başa düşməyində və sonra əməl etməyində, Quranla əməl etməkdə və həmçinin nədə? Quranı oxuyub insan əlinə, kiməsə sürtməkdə. Belə sünnədə gəlib ki, Allah Rasulü sallallahu aleyhi ve sellem xəstələndə Ayşə anamız oxuyurdu və Allah Rasulundan sürtürdü, elə deyilmi? Və əlini qoyub oxumaqda. Və yaxud da biz yatmamışdan qabaq nəfəs edib, yəni əlimizi yüngülcə edib, İxlas, Fələq, Nas surələrini oxuyub bədənimizə çəkmək, bu da sehirin, cadunun, göz değmənin müalicələrindən. Hər axşam görsən, Rəbbimiz bizə hər axşam bunu qoyub ki, biz hər axşam yatanda müalicə olunub belə yataq. Nə bilsən, sənə kimsə gözü dəyməyib. Nə bilsən, kimsə sənə əməl, oyun, cadu etməyib. Təbii ki, onlar da var. Əşin onlar edənlər, yəni öz cəzasını alacaqlar təbii ki. Yəni bu mövzu deyil. Mövzudur ki, təbarrük. Deməli, təbərrük təvqifi olduğu kimi sıfatul bərəkətdə təvqifidir. Bərəkəti yerinə yetirməyin necəliyi də bizə Quran və sünnədə gəlməlidir. Yəni, yoxsa bəzi insanlar götürüb Quranı başının üstünə qoyur belə. Deyir ki, mənə Qurandan başıma ağıl gələcək, bərəkət gələcək. Yox, belə şey deməyib. Şəriət bizə bunu deməyib. Yəni, Quranı oxumaqda, əməl etməkdə, başa düşməkdə bərəkət var. Həmçinin ondan ruqiyyə etməkdə bərəkət. Amma heç bir dəlil, sübut yoxdur ki, Quranı insan başına qoysun, bərəkət tapsın. Necə ki, rafizlər edir. Görsən, Qədr gecəsində məsciddə 200 nəfər adam, 300 nəfər adam olur. Hamısının başının üstündə belə, yəni evin damı kimi Quranı qoyurlar, açılmış edir. Deyirlər ki, başımıza yəni ağıl gələcək və həqiqətən onların ağla ehtiyacı var. Amma yəni ağlı o şəkildə qəbul edilmir. Yəni olmaz da, yəni. Və yaxud da bərəkəti o şəkildə yəni, tələb etmək düzgün deyil. Bunun dəlili nədir ki, mütləq Qurandan dəlili nədir ki, mütləq Allah xəbər verməlidir bu barədə. Birinci, necə ki, müəllif rahimehullah ayə gətirib. Əfərəeytumul lətə vəl-uzzə. Deyir, Latı və Uzzanı gördünüzmü? Lat, Uzza bütlər idi. Yəni, daşdan olan. Biri qəbir idi, qəbrin üzərində olan daş idi, o birisi Uzza idi. Yəni, bu Lat, Uzza, lət, yəni sözünün iki iştiqaqı var. Yəni, iki yöndən düzəlib. Birinci odur ki, orada bir kişi olub Məkkədə. O, gələn həcilərə daima səviq adlı yeməyi düzəldirmiş. Və onu da yoğururmuş. Lətə yəlüddü yoğurmaq mənasında. Və buradan o qalıb ki, lət. Və deyir, o nə vaxt ki öldü, onun üzərinə bir qübbə qoydular və başladılar ona ibadət etməyə. Necə ki, eyni bizdədir, babalar. Babalar, pirlər, ətəğalar, filanlar, feşməkanlar və eyni, orada da eyni şey. Bax, lat da odur. Deməli, Quranda pir pislənib. Görürsən, bu Quranda Nəcm surəsinin ayəsidir. Nəcm surəsi 19-23-cü ayələr. Buna dəlildir ki, Allah Azə və Cəllə pirləri Quranda pisləyib. Və həmçinin Uzzada Allahın, yəni bəzi alimlər deyir ki, Lət adı ilah adından götürüb. Lət və sonra Lət, axır təmərbuta hə olur axı. Ləh, ilah yəni. Yəni ilah sözündən çıxarıblar, Lət adı qoyublar, iştiqaq olunub. Və həmçinin Uzzada Aziz, Allahın Aziz adından götürüblər. İkisi də bütlər olub. Ərəblərin məşhur bütləri. Allah tadı ki, Əfərəeytumul Lətə vəl-Uzzə və mənətə səlisətəl uxra. Ələkumuz zəkər və ləhul unsə tilkə izən qismətun dizə. Deyir ki, hələ bu görürsənmi deyir, bu Latı, Uzzanı, hələ bu üçüncü aşağı olan mənatı da, bir dənə büt var idi, bunlar kimi hörmətli deyildi, bir dənə pir var idi orada. O biraz hörmətsiz pir idi də, başlasınız ya, onun da adı mənat idi.
Allah təala deyir ki, "Və mən ətəsəlisətəl uxra." Deyir, bu ayə də Allah təala deyir ki, bu uxranı, bu aşağı bu mənatı da görürsənmi? Deyir, hələ bu piri. Deyir ki, və sonra nə deyir? Deyir, o pirləri müqəddəsləşdirənlər heç namazı, ibadəti Allaha boyun əyməyi müqəddəsləşdirmirlər. Aydınmı? Yəni nə deyir? Onlar nə dedilər? Allaha qız nisbət edirlər, müşriklər. Deyirlər ki, mələklər Allahın qızıdır. Mələkləri qız şəklində təsvir edirdilər. Dedilər, onlar Allahın qızlarıdır. Amma özləri qızları torpağa gömürdülər. Düzdürmü? Qızları olanda ərəblərin, müşriklərin torpağa gömürdülər. Özünə qız razı qalmırdı, amma Allaha qız nisbət edir. Necə ki, keşişlər özlərinə övlad götürmək istəmirlər. Deyirlər, biz övladdan münəzzəhik, amma Allaha İsa aleyhissalam övlad kimdir? Fikirsən, eyni küfür. Amma özlər amma evlənmir. Fikirsən, eyni küfürləri eynidir onların. Fikirsən, bax, eyni. Deyir, ələkumuz zəkar və ləhul unsə. Deyir, siz oğlan övladı ilə sevinirsiniz. Allaha qız mı nisbət edirsiniz? Tilkə izən qismətun deyicə. Deyir, bu deyir, ədalətsiz bölgüdür. Yəni, siz gör Allaha necə tən edirsiniz. Özünüzə layiq bilmədiyinizi Allaha nisbət edir. Subhanallah. Və sonra nə deyir? İn hiyə illə əsməun səmməytuhmuhə əntum və əbəukum mə ənzəlallahu bihə min sultan. Bax, mə ənzəlallahu bihə min sultan səsi əsas yerdir. Deyir, o adlar Latdır, Uzzadır, Mənatdır. Adlar, bugünkü gündə pirlər olsun, ətağa olsun, nə bilim, sonra hansı uğur olsun. Pirlərin adları da bu pirlər. Bunlar hansı ki, bizdə var, şalboruzdur, qara pirdir, o birisidir, bu birisidir. Bunlar, deyir, Allahın heç bir dəlil nazil etmədiyi adlardır. Yəni, Allah nə dəlil nazil edib? Mə ənzəlallah bihəmin sultan. Deməli, deyir, siz onlardan bərəkət tələb edirsiniz. Ey insanlar, əgər nədənsə, kimdənsə bərəkət tələb edirsinizsə, mütləq o barədə Quranda və sünnədə xəbər olmalıdır. Aydın mı? Deyir, Allah bizə öyrədir ki, mə ənzəlallah bihəmin sultan. Allah onlar haqqında heç bir dəlil nazil etməyib. Subhanallah. Ona görə, əgər biz ona görə insan əgər nədəsə bərəkət tələb edirsə, mütləq nə etməlidir? Əlində dəlil olmalıdır ki, bu şeydə bərəkət var. Ona görə bərəkət dəlilə bağlı bir şeydir. Və həmçin bərəkət iki növdür. Bərəkət iki növdür. Zətiyyətun muntaqilə, mənəviyyətun ləzimə. Bərəkət var, zatıdır, keçir. Bu bərəkət yalnız Muhammed Peyğəmbərdə olub. Allah yalnız Muhammed Peyğəmbərə bu bərəkəti qoyub, özünə. Yəni, Muhammed Peyğəmbərə kimsə əl sürtüb, sonra bədəninə belə sürtsəydi, ona bərəkət keçirdi. Onun köynəyini götürüb giyinsəydi, ona bərəkət keçirdi. Və o dəstəmaz alanda, o dəstəmaz suyu ilə, əlində özündə su var, o suya əlini çəkib, öz üzərindən özünü keçirdi, ona bərəkət keçirdi. Malı ruzi ilə bərəkətlənirdi, ömrü bərəkətlənirdi, elmi bərəkətlənirdi, ailəsi bərəkətlənirdi. Bu, yalnız Muhammed Peyğəmbərdə olub. Onda deyilədir, zətiyyətu muntaqilə. Lakin bizim, görürsən, bax, bizim ümmətdə sufilərdən, rafizlərdən nə gəlib? Əsas onlardan. Onlar bu bərəkəti hamıya nisbət edirlər. Bütün babalara, bütün övliyalara, bütün... Halbuki heç Abu Bakırda olmayıb, Ömərdə olmayıb, Osmanda olmayıb, Əlidə olmayıb, radiyallahu anhum əcməin. Allah hamısına. Heç onlarda olmayıb. Sahabələr Muhammed Peyğəmbər sallallahu aleyhi və səlləm öləndən sonra heç kimdən bu bərəkət tələb etməyiblər. Deməli, yalnız onda olub o bərəkət, aydınmı? Buna da dəlillər çoxdur. Necə ki, sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləm dəstəmaz suyunu üzərinə tökərdilər, bir-birinə sürtərdilər. Hətta çatmayan gəlib. Deyərdi ki, sənin əlində Peyğəmbərin suyundan var, o sudan mən sürtüm, mən də çəkim. O da sürtürdü, çəkirdi üzünə. Və həmçin Peyğəmbər sallallahu aleyhi və səlləm qızı Zeynəb vəfat eləyəndə öz köynəni vermişdi ki, ona sarısınlar. Aydınmı? Bu da bərəkətə görə idi, yəni. Bərəkətə görə idi. Və həmçinin Ümmü Süleym deyir ki, radiyallahu anhə, Peyğəmbər sallallahu aleyhi və səlləm yatan yeri biz deyir, o təriyərdi, o parçanı biz sıxardıq. Onu deyir, ətir kimi istifadə edərdik. Peyğəmbər sallallahu aleyhi və səlləm möcüzələrindən idi. Yəni, onun ətiri, deyir, onun tərinin ətiri kimi biz gözəl iyi görməmişdik, yəni. Öfkə ver. Yəni, bu, dünyada ikən sübutlardan idi ki, Allah azə və cəllə deyir ki, cənnət əhlinin bədəninə gələn tər ətir olacaq onlar üçün. Yəni, onların yediyi yeməklər, yəni, ancaq ətir kimi, ancaq tər kimi ifraz olunacaq.
Tər kimi ifraz olunacaq. Allah bizi cənnət əhlindən etsin. Və ona görə, deməli, Peyğəmbər sallallahu aleyhi ve sellem bərəkəti, yeganə bərəkət idi ki, zatı idi və keçici idi. Amma digər bərəkətlər isə Qur'anın bərəkəti olsun və zəmzəmin bərəkəti olsun. Bunlar nədir? Mənəviyyətun ləzimə. Mənəvi ləzim bərəkətlərdir. Bu bərəkətlər, bu mənəviyyə ləzimə, mənəvi bərəkətlərdən istifadə etmək üçün şəriət bizə öyrədib necə istifadə etməlisən. Necə ki, Quran dedik, oxumaqla, başa düşməklə və həmçinin Quranla ruqiyyə etməklə, aydınmı? Bərəkət tələb edirik və həmçinin zəmzəm suyu da Allah təala öyrədib və həmçinin məscid bərəkətlidir, bərəkətli. Məscidin bərəkətindən necə istifadə edirik? Məsciddə olunan ibadətlə. Məscidin daşına əl sürtüb üstümüzə sürtməklə yox. Belə bərəkət yoxdur. Məsciddə namaz qıldığın 27 qat artıq savab qazanırsan. Bu bərəkətdir. Məscidül Haramın bərəkəti var. 100.000 namaz. Ona görə insan imkan varsa, geçsin ümrə eləsin. Ümrə eləsin, xüsusən günümüzdə asallaşıb, nədir, çox bir az bir xərci var yəni. Get ümrə et, vallahi insan ömrü bərəkətlənir. Təsəvvür bir dəfə Məscidül Haramda namaz qılsan, sanki 50 neçə il namaz qılmış olursan. Bir dəfə 50 neçə il ömrün artır. Namaz əhli olursan 50 il. Çünki bir namaz 100.000 namaz. 100.000 namaz yəni, təxminən 50 ildən çox edir, səhv etmirəmsə yəni əgər. Və ya daha çox. Yəni təsəvvür et, günə qədər bərəkət var. Peyğəmbər sallallahu əleyhi və səlləm məscidi bərəkətlidir. Çünki bir namaz 1000 namaza bərabərdir. Peyğəmbər sallallahu əleyhi və səlləm məscidində. Görürsən bu bərəkətdir. O bərəkətdən necə istifadə edirik? Orada namaz qılmaqla. Amma gedib daşına sürtmək, oranı öpmək və s. Və həmçinin Kəbənin bərəkəti var, çünki Allahın evidir. Necə ki, o Kəbəyə görə orada olan namaz 100.000 namaza bərabərdir. Qara daşı öpmək nədir? Bərəkətdir. Yeganə dünyada, yeganə şeydir ki, öpmək qara daşı gəlib. Qara daşdan başqa heç bir şeyi öpmək şəriətdə gəlməyib. Bərəkət olaraq, aydınmı? Yəni, o da bərəkət nədir? Sünnəyə əməl etmək. Necə ki, Omar radiyallahu anh deyir ki, ya Həcər, ey daş, inni a'lamu enneke la tadurru və la tənfə. Deyir ki, mən bilirəm ki, sən nə zərər verə bilməzsən, nə də fayda verə bilməzsən. Ləulə ənni rəaytu Rasulullah sallallahu aleyhi ve sellem qabbələkə mən qabbəltük. Deyir ki, əgər mən Allah Rasul sallallahu aleyhi və səlləmin səni öptüyünü görməsəydim, mən də səni öpməzdim, deyir. Yəni, qara daşı öpmək nədir? Bərəkətdir. Yəni, sünnəyə əməl etməkdir, savab olur onu öpəndə. Hər dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm neyərdə öpməyi əmr edib, yəni qardaşı. Əgər kim öpə bilmirsə, işarə edir. Deyilmi? Yəni yaxında olan əgər əlində əsası varsa, əsasını öpür, əsasını vurur ona. Yəni bu da yəni gəlib sünnədir. Aydınmı? Ona görə yəni ki, bərəkət məsələsi çox önəmlidir ki, biz bərəkəti məsələlərini başa düşməliyik. Bu bərəkətin yəni söhbətlərini, bərəkətin qaydalarını başa düşməməyə görə nə qədər ümmətdə insanlar var zəlalətdədir. Yəni ağlına gələn şəkildə bərəkət tələb edir. Ondan bərəkətdir, bundan bərəkət tələb edir. Aydınmı? Ona görə bərəkət əgər bir şeydə varsa, mütləq sünnə bizə öyrədir. Misal üçün, ortadan yeməkdə bərəkət var. Deməli, ortadan yeyəndə yemək bərəkətli olur. Bunu da bizə kim öyrədib? Allah Rasulü sallallahu aleyhi ve sellem. Deyir ki, ortadan əgər siz yeyərsinizsə, bərəkət hasıl olacaq. Deməli, ortadan yemək nədir ki? Biz bilmirik ki, ortadan yeyəndə nə olur da? Allah Rasulü bizə deyir ki, yox, əgər ortaya yeməyi qoyub, hamı ortadan yesə, yəni hamı həmin ortadakı yeməkdən yesə, bərəkət olur. Yəni, doyumlu olur, insanlara təsir edir. Və həqiqətən bunu, yəni nə qədər insanlar görüb, yəni, bunun bərəkətini görürlər ki, yəni bunu paylaşdırsan, bir damcı düşür hərəyə. Amma hamı ortaya qoyub, hərə bismillah qaşıb, hamı doyur, hətta axırda görsən qalır bir damcı. Allah akbar. Ona görə inşallah qalsın gələn faydalar, gələn dərslər bu qədər kifayətdir. Allah bir daha doğrusu yaxşı olar qaydaları yazasınız, öyrənəsiniz. İnşallah. Allah bərəkət eləsin. Bu qədər kifayətdir. Allah sizdən razı olsun. Barakallahu fikum. Və axiru da'vanan. Elhamdülillahi rabbil alamin. Subhanakallahumma hamdika, əşhadu an la ilaha illa ente, estağfiruke və etûbü ileyk.